Payız fəslinin gəlişi ilə əlaqədar ölkəmizdə baş verən qiymət dəyişiklikləri ölkənin mənzil bazarında da öz təsirini göstərib. Elə Kanal 13 olaraq bugün bu məsələ ilə bağlı maraqlı məlumatları sizə çatdırmağa çalışacağıq. Ölkədə son vaxtlar baş verən maddi sıxıntılar mənzil bazarına da təsirsiz ötüşmür. Bir neçə il öncəyə baxanda müştəri qıtlığı yaranan mənzil bazarı daha da uçuruma doğru gedir. Bunu Kanal 13 açıqlamasında daşınmaz əmlak üzrə mütəxəssislər deyib. Əmlak vasitəçiləri kimi Bakı sakinləri də əmlak bazarının hazırki durumundan razı deyil. Vətəndaşlar bu məsələni daha çox maddi sıxıntı ilə bağlayır. Köhnə evlərdə, hansı ki biz onu adlandırırıq, Fransa layihəsi, Xruşov layihəsi, bu evlərdə bir otaqların qiyməti hal-hazırda 40-45 arası dəyişilir. Amma həmin layihələrdə iki otaqların qiyməti 55-65 arası dəyişir. Üç otaqlılar da yüksək qiymətədir. Təzə evlərdə də həmçinin hal-hazırda elə kvadratlı, məsələn, şəhərdə, burada hardasa 1200 ədədə gəlib çıxır təmirlisi bir otaqlıların. Belə baxanda həmin evlərdə məsələn qiymət balaca qalxıb hal-hazırda. Həmin evlərdə kirayə bir otaqlılar 250 manatdır. Fransa layihəsi, Xruşov layihəsi bir otaqlılar 250 manat. İki otaqlılar hansısa 300 manat, 350 manat. Amma yeni tikili binalarda iki otaqlıların qiyməti hardasa 350-400 manatda kimidir. Bəzi evlər var, üç otaqlılar isə haradasa 500 manat. Keçən ilə baxanda hal-hazırda bu illərin kirayə evlərin qiyməti bir qədər qalxmışdı. Qalxıb bir qədər. Necə gözlənir? Gələn il? Gələn il get-gedə qiymətlər ola bilsin düşə bilər. Çünki təzə yeni tikililər çoxalır. Amma bu ilki qiymətlərin, yenilərin kirayə qiymətlərinin qalxmasının səbəbi o ki, köhnə tikililəri bəzi yerlərdə sökülür. Həmin evlərin sahibləri yaxşı pul aldıqlarına görə kirayə üçün. Məsələn, bir otaqların mən eşitdiyimə görə 300 manatdır. İki otaqlılar 400 manatdır. Üç otaqlılar 500 manatdır. Dövlətdən pul aldıqlarına görə onlar elə deyəndə ki, bir otaqlı 300-ü götürürlər. Elə bir tərəfdən onlar qiyməti qaldırır. Deyəndə ki, iki otaqlı 400 manatdır, hökumətdən 400 manatı alır. Elə ona görə də belə-belə yavaş-yavaş qiymətlər qalxıb kirayə. Amma vaxt gələcək həmin adamları evlərinə qaydanda, gələcəyinə, ola bilsin gələnlər, o bilir. Hələ də fərq olacaq ki, aşağı düşəcək qiymətlər. İstər alışı, istər kirayəsi. Axı, tikintilər çoxdur. Temboli gənclər üçün gələnlərdən yeni tikintilər satılacaq. Qiymətlər stabildir, elə bir dəyişiklik gözlənilmiriz ki, yoxdur da. Sadəcə kirayələr qıt olub o mənada ki, cəmaat İndi əvvəllər pul verirdilər, ev alırdılar, indi pul verirlər, kiraya götürürlər, mənzillər kiraya götürürlər, ya azalıb. Qiymətlər stabildir, əksinə elə satış da zəifləyib, alış da zəifləyib, başqa elə bir ciddi problem yoxdur. Bəs proqnozlar necə gələndə? Proqnozlar elə necə var elə, stabil. Ölkənin vəziyyəti, onsuz da ümumi vəziyyət yaxşılaşmadığı üçün, əhalinin pulu kasıbçılıq biraz baş verdiyi üçün, cəmaatda pul olmadığı üçün, Ümumiyyətlə, alqı-satqı dayanıb, zəifləyib. Ümumi bazarda zəifləyib, müşahidə olunur. Bazarda qiymətlər belədir ki, bazarda bugünkü gün reallıq da var, nereallıq da var. Reallıq odur ki, bugün stabil qiymətlər, adam var, baha satır, eləsi var, bugünkü bazarla ucuz satır. Yəni, ucuz satmır, real satır, qiyməti, dəyəri odur, o qiymətə də satır. O evlər satılır. Hansı evlər ki, bahadır, baha qoyulub satacaq, onlar satılır. Alıcı qüvvəsi bazarda var, yaxşıdır, yəni normal qiymətə satılan evlər satılır. Kirayə də belədir ki, kirayə sentyabr, oktyabr ayları biraz bahalıq oldu, bu söküntü ilə əlaqədar oldu. Söküntüyə gedən evlərin kvartran çox götürürdülər deyin, biraz kirayədə qıtlıq var. Qiymətlər də elə də bahalıq deyil, normaldır, prosto ev yoxdur. Evlər, kirayə evlər azdır. Ona görə də yəni, qiymət qalxımı yoxdur, hər şey normaldır, alıcı qüvvəsi var, yenə də deyirəm. Qalxan evlər də var, satılmır. Yəni, hansı evlər normal bazar qiyməti ilə, bazar iqtisadiyyatı ilə uyğun satılırsa, dəyərinə uyğun satılırsa, həmin evlər satılır. Baha qoyanlar satılmır. Yəni, onlar da 1 ay, 5 ay, 6 ay gözləyirlər, əgər evi satılmırsa, yenədən öz şeylərini seçirlər, o qiymətə uyğunlaşanda evləri satılır. Vallahi Novastrokan qiymətləri bu dəqiqə hal-hazırda, yəni öz qiymətlərinə uyğun olaraq Novastrokanın stabil olaraq qiymətlər ucuzlaşmağa doğru gedir. Bütün köhnə binalar da elədir, Novastrokan özü də həmçinin. Yəni bu dəqiqə alıcılıq qüvvəsi də yəni normal vəziyyətdədir.
Sadəcə bir dənə olaraq kirayə deyilən insanlar gəlib kirayə götürürlər. Onların biraz kirayə götürmək şeyləri zəifdir. Çünki yəni hal-hazırda kirayə götürən insanlar bu dəqiqə zəifçilikdir. Yoxdur kirayə. Belə deyə tam olaraq deyərək yoxdur kirayə. Amma belə qalanda, yəni ev köhnə binaları qalanda, köhnə binaların satışı da ucuzlaşır novastroykalarda. Bu sayı insanlar da gələn alan alır, almayan da yəni çıxıb gedir. Bəs prognozlar necədir? Gələn yanvarda qiymətlər necə olur? Qiymətlər o get-gedə düşməyə doğru gedir. Düşür qiymətlər. Yəni cürbəcür qiymətlərdir. Evlərin öz köhnə binaların öz qiyməti var, novastroykaların öz qiyməti var. Novastroykalar kvadratla gedir, kvadrat söhbətləri. Köhnə binalardır da, yəni 5 mərtəbələrdir, bunların da qiymətləri tam olaraq deyərək düşüb. Fərqi yoxdur. İndi orada bir dənə mərtəbə söhbətləri var. Var orta mərtəbə, var birinci, beşinci mərtəbələrin qiymətləri olaraq onlar düzdür, biraz aşağıdır. Amma orta mərtəbələrin qiymətləri biraz ən azından 3000, 5000 fərq eləyir qiymət. Belə bir şey. Maşallah, yaxşıdır da, rayondan gələnlər kirayə qalır. Amma evlərin də qiymətləri, evlərin qiymətləri qalxıb. Qalxıb. Necə düşünürsünüz? Gələnlə baxanda qiymətlər davam edir, artır mı yoxsa? Davam eləyir də, davam eləyir. Bu pullar öldü deyin qiymətlərdə. Bizim pul öldü deyin, qiymətlər dollara görə qalxdı. Düşünürsünüz problem iqtisadi məsələlərlə? Bəli, bəli. Ancaq bu dollar. Yoxsa yaxşı yaşayırdıq, bu dollar qalxdı insanlar və biraz varlı adamlar biraz yaxşı oldu. Orta adamlar, ya bizi kim adamlar da laf, maaşa baxan adamlar da laf aşağı. Demək olar ki, stabildir. Bir bağladı da yuxarı, aşağı, çox yox. Kirayə də ki, demək olar ki, artmayıb. Necə düşünürsünüz? Gələn il qiymətlər fərqlər olar yoxsa? Baxır sən necədir qardaşım. Əgər dollarda ya Azərbaycanın iqtisadiyyatında nəsə dəyişiklik olsa, hə siz deyəndə dollar insə, qalxsa yox belə orta itaq-itaq alıcı qüvvəsi yoxdur. O kim ki indi ev satar və yaxud nəsə indi həmin qabaqçı kimi Azərbaycanda quruflu, güclü qazanc yoxdur ki, deyəsən ki, kimsə, əmlak bazarı yoxdur demək olar ki, nöl vəziyyətindədir. Bax belə, qal ki, qiymətlər hələ, yəni ki, Azərbaycan ekonomikasında güclü bir dəyişiklik olmasa, əmlak bazarında elə stabil. Evlərin qiyməti hal-hazırda belə stabildir. Prosto ki, bu yasamalı zətlər, biraz sökündülər zətlər oldu. Ona görə də biraz kirayə zətlə tələbat çoxdur. Qiymətlər qalxır indir. Hal-hazırda indir biraz aşağıdadır, yaxşıdır. Amma belə qaldı ki, gələn proqnozlarla həm evlərin qiyməti düşəcək, şeyləcək. Baxır bizim iqtisadiyyatımıza da belə bilmək olmaz, yəni qabaqcıdır.